Qarabağ bölgəsindəki növbəti yanğın hadisəsi daha bir ailəni qışın oğlan çağında evsiz qoyub. Hadisə Tərtər rayonunun Köçərlü kəndində baş verib. Nəticədə məcburi şöçünə ailəsinə məxsus ev yanaraq kül olub. Soyuq havada evsiz qalan ailə isə müvafiq qurumlardan kömək istəyir. Tərtər rayonunun Köçərlü kəndində məskunlaşan Ağdamdan olan məcburi köçkün ailəsinə məxsus evdə yanğın hadisəsi baş verib. Yanğın zaman ev içindəki əşyalarla bərabər tamamilə yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Tərtər yanğından Mühafizə İdarəsinin yanğınsöndürənləri cəlb edilib. Yalnız bundan sonra yanğını söndürmək mümkün olub və alovun geniş miqyas almasının qarşısı alınıb. İlkin ehtimallara görə yanğına elektrik naqillərində baş verən qısa qapanma səbəb olub. Qeyd edək ki, yanğın baş verən zaman ev sahibləri evdə olsalardı, xoşbəxtlikdən onlar arasında xəsarət alan yoxdur. Qışın soyuğunda çöldə qalan ailə isə evlərinin yenidən bərpası üçün aidiyyəti qurumlardan kömək istəyirlər. Bax, hər şey uyğun. Qonqonşu olmasa balalarım da yanarsaydı. Culumla çıxartmışam. Gördüm ki, gəlinim qışqırır. Heç nə olmuyor. Nəsa mən ar yerə gedim. Gəldim, gördüm ki, o yalı olanıb. dedim uşaqrağa nikollarla bir də bir burdadır. Bax belə dişə olur, belə heç hamsisi yanılıb qardaş. Yer yox, bir şey yox. Qalçı heç kim də gəlmir qardaş. Hər yerdə də qədər bir bir adam gəldi. İndi bax mən deyirəm bax bunlar harda yatacaq. Yanğının baş vermə səbəblərini tam şəkildə aydınlaşdırmaq üçün Fevqəladə Hallar Nazirliyinin müvafiq idarəsi tərəfindən araşdırmalar başlanılıb. Daşqın Günayli Nigar Mustafaev azə İsmayilovlu LTV Tärtər